Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Koç, başqalarını öz düşüncələrinizə inandırmaq qabiliyyətinə gəldikdə siz unikalsınız. Bugün xüsusən də ailə məsələləri ilə bağlı bəzi müzakirələrdə vəziyyəti idarə edən şəxs ola bilərsiniz və ətrafınızdakı insanları öz fikrinizlə cəlb edə bilərsiniz. Eyni zamanda, ailənizi və ya partnyorunuzu gələcəyinizi maraqlandıran məsələlərdə daha açıq fikirli olmağa məcbur edirsiniz. Maraqlısı budur ki, bu mövzuda da uğur qazanırsınız. Münasibətləriniz və məqsədləriniz arasında tarazlığın qurulmasına daha çox vaxt sərf etdiyiniz bugün də istədiyiniz qədər irəliləyə bilməyəcəksiniz. Ancaq ətrafınızdakı insanları eyni tərəfə cəlb etməyi bacaraqsınız. Buğa. Bugün daxili rahatlıq axtarışınız yüksək olacaq. Mümkün qədər xaosdan uzaq, sakit bir gün keçirmək istəyirsiniz. Xoşbəxt olmaq üçün nəyinsə həsrətindəsiniz, nə üçün bunun başqası tərəfindən və ya təsadüfən sizə təqdim olunmasını gözləyirsiniz, bununla sən özünü layiq olduğun xoş hissdən məhrum edirsən, özünüz üçün səy göstərməyi heç vaxt dayandırmayın. Nə istədiyinizi bilirsinizsə, onu əldə etmək üçün çox gözləməyin. Məsuliyyətləriniz çoxdur. Əkizlər, bugün sizi xoşbəxt edəcək romantik əlaqələr yaşaya bilərsiniz. Yaxın münasibətləriniz olduqca yaxşı inkişaf edir və siz qarşılıqlı olaraq bir-birinizi xoşbəxt etməyi bacarırsınız. Həyatınızdakı çatışmazlıqlara deyil, sahib olduqlarınıza diqqət yetirərək xoşbəxt ola bilərsiniz. Bir çox şeyi qəbul etməklə əslində özünüzü rahatlaşdıra bilərsiniz. Beyniniz sizin üçün yeni qapılar açmağa hazırlaşır. Münasibətləriniz güclənir və insanlarla açıq ünsiyyət qurduğunuz üçün həyatınıza yeni insanları cəlb edirsiniz. Tezliklə yer dəyişikliyi yaşayacaqsınız. Bunun üçün hər cəhətdən hazırsınız. Xərçəng. Bugün ən böyük qazanc hədəflərinizə çatmaq üçün nə etməli olduğunuzu müəyyən etmək olacaq. Uğursuz cəhdləri qeyd edin, onlar sizə getmək istədiyiniz yerə çatdıracaq metodu tapmağa kömək edib. Bugünün sizi uğura aparan başqa bir xüsusiyyəti də var, özünüzə, qərarlarınıza və seçimlərinizə şübhə etmirsiniz. Bütün bunlar daha mütəşəkkil və müsbət yanaşmaya gətirib çıxarır. Bu da uğurlarınızdan biridir. Dəyişdirmək istədiyiniz şeylər üçün bu strategiyadan əl çəkməyin. Şir. Bugün sizin üçün hər şeyin aydınlaşdığı və beyninizdə sual işarələrinin olmadığı bir gündür. Necə davranacağınızı bilmədiyiniz məsələlərdə güclü plan qurmağı bacarırsınız. Yaxın zamanlarda zəhmətinizin qarşılığını alacaqsınız. Münasibətləriniz bir anlıq yaxınlıq deyil, hörmət, sevgi və sülh əsasında dərinləşir. Hər mənada özünüzə gələcəkdə istifadə edə biləcəyiniz etibarlı bir zəmin hazırlayırsınız. Ayaqlarınız yerə möhkəm bastıqca hər yerə çatmaq mümkündür. Hər şey yaxşı olacaq. Sizi narahat edə biləcək xırda şeylərə məhəl qoymayın və diqqətinizi əlinizdə olanlara cəmləyərək həzz alın. Qız, bugün özünüzdən gözlədiyinizdən daha kəskin rasional dönüşlər edə bilərsiniz. Sizə fayda verməyən hər şeyi, hətta emosiyalarınızla hərəkət etdiyiniz məsələlərdə də kəsə bilərsiniz. Belə bir güclə onu tam olaraq lazım olan yerə yönəltdiyinizə əmin olun. Bir böyük problemi görməməzlikdən gəlmək üçün bir çox kiçik problemi diqqətlə nəzərdən keçirməyi seçəcəksiniz. Diqqətinizi yayındırmayın. Çünki bu sizin üçün sonra yaxşı olmaya bilər. Bir az vaxta ehtiyacınız var, amma özünüzü aldatmağa çalışmayın. Qəbul etməyi öyrənin. Düzdür, bəzi şeyləri qəbul etmək çətindir, amma ona məhəl qoymamaq sizin üçün yaxşı olmaz. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.